Nat Bey, ilkin olarak elə dünən Maria Zaharovanın çıxışını istəyirdik diqqətinizi çəkək. Düz doğrudur, Moskva hesab edir ki, biz Rusiya-Azərbaycan arasında sülhün tənzimləməsində əsas vasitəçi olacaq. Amma status məsələsi bir daha gündəmdədir. Sizcə niyə? Əvvəla, Rusiyanın əsas vasitəçi olaraq çıxış etməsi zərurəti artıq ortadan qalxıb. Yəni, bu cür iddialar var. Ancaq bu yeganə seçim deyil. Çünki bilirsiniz ki, artıq Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsi və sülh müqaviləsi, eyni zamanda sərhədlərin müəyyənləşməsi prosesi ilə bağlı Avropa Birliyi də artıq qollarını çırmayıb və ən azından aprelin 6-sında Brüsseldə keçirilən görüşdə konkret razılaşmalar əldə olundu və bu kontekstdə bilirsiniz ki, artıq İki tərəfli formatda, Azərbaycan-Ermənistan formatında proses artıq yürüdülməyə başlayıb və bu doğru olan və sevindirici amildir. Ancaq Rusiya çox maraqlıdır ki, bu məsələyə yenidən əngəl olmaqla, baxmayaraq ki, Ukraynada müharibə apararaq başı qarışıb, ancaq Rusiya yenidən prosesi öz nəzarətinə keçirmək üçün hərəkətə keçib. Bilirsiniz ki, artıq Minsk qrupu çərçivəsində Rusiyanın artıq fəaliyyəti mümkün olmadığı üçün Minsk qrupundakı həmsədri Xarici İşlər Nazirinin xüsusi nümayəndəsi statusunda təqdim edib və bundan sonra Xovayev xüsusi nümayəndə olaraq bu məsələdə bilavasitə iştirak edəcək. Ancaq bu bizim üçün müəyyən məcburiyyət yaratmır. Yəni Zaxarovun dediyi, iddia etdiyi kimi müəyyən məcburiyyət yaratmır. Niyə? Çünki Rusiyanın xüsusi nümayəndəsinin konkret olaraq beynəlxalq mandatı yoxdur ATƏT-in Minsk qrupu kimi. Bu, bilavasitə bu Rusiyanın təyin etdiyidir. Ona görə də Azərbaycan istədiyi təqdirdə Xovayev kimi şəxslər bu prosesdə dolayısıyla iştirak edə bilər. O ki, qaldı konkret status məsələsinə. Bilirsiniz ki, Azərbaycan prezidenti bir mənalı olaraq Qarabağ probleminin həll olunduğunu bəyan edib və belə bir problem artıq yoxdur. Ayrıca Qarabağ iqtisadi rayonu yaradıldığı üçün Dağlıq Qarabağ deyə bir məfhum yoxdur. Və çox təəssüf ki, Zaxarov bu dəfə də Dağlıq Qarabağın statusundan danışıb və bu məsələnin Azərbaycan-Ermənistan arasında hələ də razılaşdırılmayan və bir yeganə məqam olduğunu bəyan edib. Əvvəla, Ermənistanla Azərbaycan Dağlıq Qarabağ problemini müzakirə etmək istəyində deyil. Niyə? Çünki Qarabağ Azərbaycanın tərkib hissəsidir və Ermənistan bu prosesdə iştirak edə bilməz. Və belə olduğu təqdirdə Qarabağa statusun verilib-verilməməsi məsələsi Azərbaycanla Ermənistan arasında müzakirə predmeti olacaq məsələ deyil. Yəni, xanım Zaxarova məsələləri deyəndə bunu mütləq mənada nəzərə almalıdır ki, Azərbaycan öz ərazi bütövlüyünü təmin edib, indi öz suverenliyini bütün ərazilərdə təmin etmək istəyindədir ki, bu da beynəlxalq hüquqa uyğun bir davranışdır. Yəni, Rusiyanın Zaxarovanın timsalında bu cür açıqlamaları açığı doğru olmadığı kimi həm də absurddur. Ayrıca bu məsələnin yenidən qabardılması Rusiyanın əslində bu problemin həllində o qədər də maraqlı olmadığını göstərir.